gəlinlərinin geri dönməsi üçün qaynana və qaynata göz yaşı tökdü. Uşağa görə ailəsini dağdan, uşağa görə evdən çıxıb gedən həmən qadın indi həmən uşağı istəyir. Biz izləmə davam edin, gedək o uşağın anasının yanına. O, atasının evinə üzüm yığmağa gedən gəlinin yanına. Görək, bu üzüm yığmağa gedəndən sonra niyə qayıtmadı bura? Onlar üz-üzə gələcək. Gedirsən? Bəli, ged. Getdik. Gətirdim anasını. İki ev arasında qalan aparıcı onları barışdıracaqmı? Sabah saat 12:50-də Afət Rahil qızının təqdimatında.